Salam əziz dostlar, Həkiz Bey Pullar kanalında xoş gördük. Bugün sizləri kriptovalyutalardan biri olan Freenem ilə tanış edəcəm. Qısaldılmış adı XEM gedir, hal-hazırda qiyməti 0,29 centdir. Bir çox birjalarda var, Poloniex-da var, nə bilim, Bittrex-da var, Binamo-da var. Müxtəlif məşhur birjaların belə deyim, hamısında var artıq bu coin. Aha, burada daha aşağıda qeyd linki yerləşdirmişəm. Həmin linkdən daxil olanda əziz dostlar belə bir səhifə açılacaq. Burada register var. Register tıklayacaqsınız. Gördüyünüz kimi burada qeydiyyat hissəsi açıldı. Burada öz emailinizi daxil edəcəksiniz, şifrənizi daxil edəcəksiniz və yenidən şifrənizi daxil olub register vurub belə deyim də qeydiyyatdan keçəcəksiniz. Səhv eləmirəmsə hər ihtimal qarşı baxarsınız. Göstərdiyiniz elektron hesaba təsdiqləmək üçün məktub gəlməlidir. Ola bilsin gəlmədi. Çoxdan bu saytdan qeydiyyatdan keçmişəm, ona görə yanımda deyil. Hər halda siz hər ihtimala qarşı baxın. Mən log artıq qeydiyyatdan keçmişəm. Login vurub öz hesabıma daxil olacağam. Aha, qeyd buranı bağlı. Gördüyünüz kimi çoxlu reklam açılır. Burada hara tıklayırsınız, o dəqiqə reklam açılır. Yəni saytda pulun belə belə deyim də belə reklamlardan qazanır. Aha, login vuraq. Aha, mənim artıq balansımda 0,6 belə deyim də XEM var. Bu saytda yaxşı cəhət nədən ibarətdir? Yaxşı cəhət ondan ibarət ki, deyir ki, bu tipli saytların əksəriyyətini görmüşsünüz ki, burada bizə birində özümüzü robot olmamalı təsdiqləmək üçün belə bir bir tapşırıq verir də, belə deyim. Həmin hissəni tıklayırıq, robot olmamızı təsdiqləyirik. Daha sonra roll vurub hansı rəqəm düşsə ona uyğun namecoinimizi götürürük. Amma burada elə deyir, burada heç nə etmir, sadəcə elə daxil olan kimi roll tıklayırıq. Aha, yəni tıklayaq bir daha. Rəqəm düşür, hansı ardıcıl, hansı belə deyim də aralıqda varsa həmin aralığa uyğun bizə bölümdə coin verir. Məndə hal-hazırda 4497 düşdü, bu da eləyir birinci 0,1000-də 1. Hal-hazırda bu qədər verir. Gördüyünüz ki, məndə artıq 0,1000-də 7 oldu. Belə pul çıxartmaq üçün withdraw-ya tıklayırıq. Aha, daha sonra withdraw, burada da withdraw-ı tıklayırıq. Aha, burada göstərir ki, minimum 0,1 olmalıdır. Məndə hal-hazırda 0,1000-də 7-dir. Daha sonra bura withdraw alırsa bütün pulumuzu çıxardacaq. Görürsünüz ki, 1 yazır. Yəni ki, bu 0,1 bu belə transaksiya haqqını tutur buradan. Bizə 1 olduqda, yəni 1 xemimiz olduqda artıq pul çıxarda bilərik. Aha, belə əziz dostlar, bura withdraw adresimizi yazırıq. Daha doğrusu nə qədər çıxardacağı həmin yazıb, taq ki, 1 varımızdır, 1-i yazırıq. Daha sonra bura valid adresimizi, yəni ki, nem adresimizi müxtəlif, dediyim kimi, birjalarda var. Həmin adresi götürüb bura kopyalıb yazırıq və withdraw vurub belə pulumuzu çıxardırıq. Hələ ki, qazanaq. Mən buradan pul çıxardanda, daha doğrusu XEM coin-imi çıxardanda sizə də bu barədə məlumat verəcəm. Dediyim kimi, aşağıda qeyd linki yerləşdirmişəm. Daxil olub qeydiyyatdan keçin. Hər gün 1 saatdan 1 burada daxil olub öz bəxtinizi yoxlayıb ona uyğun NEM coin-inizi, daha doğrusu XEM coin-inizi götürə bilərsiniz. Belə dostlar, videoya baxdığınız üçün bir daha sizə təşəkkür edirəm. Kanala da abunə olmağı unutmayaq. Sağ olun.